Hətta Münhen'də Paşinyanın bir sıra istiqamətlərdə tapşırıq aldığı da deyilir. Yəqin ki, bu tapşırıqlardan biri də elə bundan ibarətdir. Digəri kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaqla bağlıdır. Sonra bəs nə olacaq? Yəni, sonraki mərhələdə Paşinyanın qarşısına sizcə hansı öhdəliklər qoyulub ki, mütləq bunlar ardıcıllıqla icra olunmalıdır? Yeri gəlmişkən, elə Azərbaycan da Paşinyanın qarşısında öhdəlik qoyub. Konstitusiyana bağlı. Belə görünür, bəli. Və həmçinin, baxın, 2023-cü il 14 noyabr tarixində və 15 noyabr tarixində iki xəbər çıxdı informasiya mərkəzi. Biri Böyük Britaniya ilə Ermənistan dövləti arasında razılaşma, biri ABŞ ilə Ermənistan dövləti. Birincisi, yəni Böyük Britaniya ilə razılaşma, gömrük xidmətinin və sərhəd xidmətinin yenilənməsi ilə bağlı Böyük Britaniya, İngiltərənin Ermənistana dəstəyi ilə hər cür bütün kateqoriyalar üzrə dəstəyi ilə bağlıdır. Burada yenə də Zvartnots gündəmə gəlir. İkincisi isə Rusiyanın olası ehtimali təzyiqləri və sanksiyaları olan təqdirdə Ermənistana yardımların orada nüvə yanacağına kimi ABŞ söz verir ki, o Ermənistana ötürəcək. Yəni, bilirsiniz, orada Metsamor var, atom elektrik. Ona nüvə yanacağı, maliyyə resursları, hətta taxılı belə və valyuta ehtiyatlarını belə Amerika öz öhdəliyi üzərinə götürür ki, olası Rusiya təzyiqlərinə və sanksiyalarına qarşı Ermənistanın bilirsiniz, çox da böyük büdcəsi və yaxud da varlığı yoxdur beynəlxalq iqtisadiyyat üçün və Amerika üçün çox asandır onları bərpa eləmək və yaxud da əvəzləmək. Və bunu kimin vasitəsilə eləyəcək Amerika? Strateji təmsilçilik yürüdür burada Ankara vasitəsilə. Yəni, Amerikanın müttəfiqi zaten regiondadır və mən düşünürəm ki, sizin efirdə də demişəm, Paşinyan demarşında, Rusiyaya qarşı demarşında bu kimi məsələlərdə güvəncəni Ankaradan alır. Ankaradan Türkiyə Respublikası kimi deyil, NATO-nun ikinci dövləti və Amerikanın strateji müttəfiqi kimi alır və ona yardımlar o istiqamətdə gəlir deyə düşünürəm.